Avtonəqliyyat vasitəsinin Avro 4 ekoloji normalarına uyğunluğu barədə sertifikatı elektron qaydada əldə etmək üçün əsas xidmətlər menyusundan fiziki şəxslər üçün bölməsinə daxil olaraq müraciətlər elektron xidmət kartını seçməlisiniz. Daha sonra yeni müraciət düyməsi sıxılır, açılan pəncərədə müraciətin növü alt bölməsindən Avro 4-ün uyğunluğunun yoxlanmasına dair müraciət seçilir. Bundan sonra müraciət formasını yükləyin düyməsi aktiv olacaq. Müraciət formasını yükləyin düyməsini sıxmaqla müraciət forması endirilməli, şəxsə və avtonəqliyyat vasitəsinə dair məlumatlar əlavə edilməlidir. Daha sonra ərizənin aşağısında qeyd olunan sənədlər, avtonəqliyyat vasitəsinin qeydiyyat şəhadətnaməsi, vətəndaşın şəxsiyyətini təsdiq edən sənəd, sahibkarlıq fəaliyyəti ilə məşğul olan hüquqi və fiziki şəxslər tərəfindən vergi orqanında qeydiyyata alınma barədə şəhadətnamə, şəxsin avtonəqliyyat vasitəsi barədə sərəncam vermə hüququnu təsdiq edən sənəd, etibarnamə, hesab faktura, invoice. Skan edilir və ərizə ilə birlikdə sistemə yüklənilir. Daha sonra müraciətin ünvanlandığı gömrük orqanografasından Mərkəzi Gömrük Ekspertizası İdarəsi Naxçıvan Muxtar Respublikasının sakinləri tərəfindən isə Naxçıvan Mərkəzi Gömrük Ekspertizası İdarəsi seçilir. Müvafiq olaraq müraciətin məzmunu, elektron poç ünvanı, telefon nömrəsi xanaları doldurulur. Göndər düyməsi sıxılmaqla müraciət gömrük orqanına göndərilir. Müraciətinizin statusunu onlayn qaydada izləyə bilərsiniz. Müvafiq gömrük orqanına göndərdiyiniz sənədlərdə hər hansı çatışmazlıq aşkar edilmədikdə sertifikat şəxsi kabinetinizə göndərilir.